Hər vaxtınız xeyir dəyərli dinləyicilər, sizləri salamlayıram bu gözəl payız günündə, bu soyuqlu payız günündə sizə Qazaqdan salam deyirik. Efirdə Radio Qərbdir. Bugün yenə həyatın içindən, həyatın içində bizi maraqlandıran məsələlərdən həmkarım Yusuf Qoca ilə birgə efirdə bir saata yaxın bir müddətdə sizinlə müzakirə açmaq istəyirik. Bugünkü mövzumuz təhsillə bağlı olacaq. Azərbaycan təhsilində bugün xeyli islahat aparılır və ya islahat aparılmağa cəhd göstərilir. Amma nə yazıq ki, radikal addımlar atıla bilmir. Sanki köhnə bir özünün üzərində yeni bina inşa etməyi düşünürlər və bu da anlaşılan və görülən qədər o qədər də effekt vermir. Mövzumuz təhsildə islahat deyil. Mövzumuz bizi, valideynləri, şagirdləri, müəllimləri və bütün cəmiyyətimizi daha yaxından ilgiləndirən bir məsələdir. Yenə də təhsillə bağlıdır. Müasir təhsil proqramında şagirdlərin dərs yükü məsələsindən bağlı bugün biz müzakirə aparmaq istəyirik. Bu dərs yükü şagirdləri, müəllimləri və valideynləri qane edirmi? Və bu dərs yükünün ağırlığı məsələsini necə yüngülləşdirmək olar? Bütün bizi dinləyən dinləyicilərimizdən bu məsələ ilə bağlı öz fikirlərini, öz təşriflərini burada səsləndirməyə xahiş edəcəyik. Hazırda isə efirimiz başlayır və beləliklə biz müasir təhsil proqramında təhsil yükü, dərs yükü məsələlərlə bağlı müzakirəmizə başlayırıq. Dəyərli dinləyicilər, hörmətli tamaşaçılar və bizi izləyən bütün izləyicilərimiz, belə bir şey deyim ki, əvvəllər, yəni mənim özümün gənclik illərimdə belə bir bizim təhsil sistemimizdə məktəb illərimiz necə idi? Səhər-səhər istisnasız olaraq hər kəs dərsə gedirdi və günorta dərsdən geri gəlirdik. Ondan sonra hələ bir məşğələ sistemi də vardı. Məktəbə yenidən geri qayıdırdıq, dərslərimizi orada hazırlayırdıq o məşğələ müəllimlərindən. Daha sonra oynamaq imkanlarımız olurdu sinif arkadaşlarımızla, sinif yoldaşlarımızla və axşam da o məşğələ müddəti bitəndən sonra evə gəlirdik. Orada da əlavə valideynlər bizlə nə ilə məşğul olurdularsa dərslə bağlı. Yenə də dediyim kimi, həm oxumağa, həm oynamağa, həm nə bilim şagird kimi əylənməyə vaxtımız olurdu. Amma zaman keçdi, müstəqillik oldu və biz valideynik və bizim uşaqlarımızın əslində bugün dərsə gedib dərs yüklərinə hər kəs baxır. Uşaqlar məktəbə bitər, gedirlərsə, repetitor yanına gedirlərsə, istisnasız olaraq o dərsdən bəzilərindən, axırıncı dərslərdən qaçmalıdırlar. İzin almalıdırlar ya qaçmalıdırlar. Saat 2-də ya 3-də repetitor yanına gedirlər. Axşam 6-da, çox zaman 8-də bu repetitor yanından azad olurlar. Sonra evə gəlirlər və bunların dərs oxuması və səhər məktəbə getməsi bu period elə bir qapalı bir çevrə yaranır ki, demək olar ki, bu mümkün olmur. Yəni, ya səhər məktəbə gedilməyəcək, və yaxud da məktəbə gedilsə də gecə saat neçəyə qədər həmən uşaqlar yuxusuz qalacaq. Bütün bu kimi problemlər var və bu problemlər hər zaman insanları və bir valideyn kimi şəxsən məni çox narahat edir və niyə görə Azərbaycan təhsil sistemində yüklər bu qədər çoxaldı? Nə üçün? Məhrəm bəy, maşallah. Veriliş qutardı, amma mən salamlaşa bilməmişəm hələ. Salamlayıram mən də bütün dinləyicilərimizi Radio Qərbdəyik. Mən Yusuf Qocam, studiyadayım Məhrəm bəylə birlikdə. Bu mövzuyla bağlı Məhrəm bəyin daha çox bilgisi var. Çünki birbaşa məktəbli uşaqların valideynidir. Biz hələ o pilliyə çatmamışıq. Ona görə baxdım ki, çox belə gözəl, əhatəli şəkildə verilişə giriş etdi. Və hərdən sakitə deyilmişəm, deyirəm ki, bəlkə də məni yaddan çıxardım Məhrəm bəy ki, Yusuf yoxdur studiyada. Amma mən buradayım, dostlar. Və təbii ki, bugün təhsilimizdə dərs prosesindən, eləcə də adi çantaların, uşaq çantalarının, məktəbli çantalarının yükünün ağır olmağı elə dərs prosesinin də ağır olmasından xəbər verir.
Ümumilikdə bu ətrafda söhbət eləyəcəyik və artıq canlı olaraq bizi izləyə bilirsiniz, üzümüzü də görə bilirsiniz Məhrəm bəyin Facebook hesabından və Radio Qərbin canlı imkanı ilə siz dünyanın istənilən yerindən, həyatın içindən proqramını dinləyə bilərsiniz. Və fikirlərinizi yazın təbii ki. Mən bilirəm ki, hər bir dinləyicinin bu mövzu ilə bağlı deyə biləcək sözü var, təklifi var, iradı var və biz bütün fikirlərə açıq və bütün fikirləri heç bir düzəliş etmədən, redaktə korrektə etmədən birbaşa efirimizə səsləndiririk. Yetər ki, nalayiq hər hansı bir ifadə səslənməsin. Bununla yanaşı xəbər komandamızın hazırladığı ölkə və dünya gündəmindən seçilən xəbərlər blokumuzda var. Verişimizin gedişatında səsləndirəcəyik və siz də baş verənlərdən agah olun və eyni zamanda seçilmiş musiqilər də var. Əslində musiqi tərtib olunarkən çalışdıq bugünə uyğun, yəni bugünkü hava şəraitinə uyğun bir qədər lirik notlarda musiqilərə üstünlük verək və payız havası, əsl payız, qızıl payız müşahidə olunmaqdadır. Bəzən çiskinli, bəzən dumanlı, bəzən yağışlı hava şəraiti bizi müşahidə edir və elə yeri gəlmişkən qərb bölgəsində dekabr ayının havası açıqlanıb. Mən istəyirəm elə bu məlumatı sizə çatdırım, ardınca biz mövzuya keçək. Deməli, Qərb xəbər bildirir ki, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabr ayında havanın orta aylıq temperaturunun iqlim normasına yaxın olacağı gözlənilir. Aylıq yağıntının miqdarı əsasən iqlim normasına yaxın, bəzi ərazilərdə isə bir qədər çox olacağı ehtimal olunur. Dekabr ayının əvvəllərində hava şəraitinin qeyri-sabit keçəcəyi, ara bir yağıntılı olacağı, dağlıq və dağətəyi bölgələrdə qar yağacağı, havanın soyuq keçəcəyi, temperaturun iqlim normasından 1-3 dərəcə də aşağı enəcəyi gözlənir. Hər halda soyuğa hazır olmaq lazımdır. Ötən həftə biz elə istilik sistemlərlə bağlı problemləri işıqlandırmışdıq, onunla bağlı fikir mübadiləsi aparmışdıq və indi isə biz məktəblilər mövzusuna toxunmuşuq. Məhrəm bəy, mən təbii ki, sizlə ilk olaraq fikir mübadiləsi aparacağım. Siz ötən illərə qayıtdınız və sizin dövrdə, elə sizin dövrdə yaşananların əksəriyyəti bizim dövr üçün də keçərlidir. Elə çox da ciddi yaş fərqimiz yoxdur aramızda. Çantalarımız bu qədər ağır deyildi, bu qədər dolu deyildi. Amma bunun fonda mən düşünürəm, həmin dövrün məktəblərin başı daha doluydu. İndiki məktəblərimizi, övladlarımızı mən aşağılamıram. Sadəcə olaraq sistem elə qurulub ki, proqram elə tətbiq edilib ki, bir xətt üzrə inkişaf edirlər. Mən bu yaxınlarda Paytaxt Bakıda festivalda ordum. Orada fəxri qonaqlar arasında bizim xalq artistimiz Cavanşir Novruzov vardı və o çox bir maraqlı nüansa toxundu, bizim təhsillə bağlı toxundu. Bildirdi ki, bizim Sovet dövründə, Sovet dövrünün tətbiq etdiyi ənənəvi təhsil sistemi çox uğurluydu. Yəni, həmin təhsil sistemindən çıxan sıravi məzun, yəni heç bir ali təhsil olmayan məzun, orta məktəbi bitirən məzun, dünyada baş verən proseslərdən, tarixdən, riyaziyyatdan, biologiyadan, fizikadan, kimyadan xəbərdar olurdu müəyyən bir səviyyədə. Amma bugünkü dövrün məktəblisi ancaq ixtisaslaşmış sahələrdən, ixtisaslaşmış fənlərdən, yəni seçdiyi sahə üzrə ixtisaslaşdığı fənlərdən xəbərdar olur. Bu isə nəticədə nəyə gətirib çıxarır? Mən bu yaxınlarda bir məktəbli ilə söhbət edirdim. Elementar olaraq Azərbaycan dövlət himninin sözlərinin kimi yazdığını, musiqisinin kimi bəstələdiyini bilmədi. Amma o uşaq riyaziyyatı çox mükəmməl bilirdi. Kimyanı çox özündən, yaşlarından çox qat-qat yüksək bilirdi. Hansı düzgündür? Yəni, belə mi olmalıdır 1-2, 3-4 bizə lazım olan hansı ki universitetə hazırlaşırıq, lazım olan fənləri yaxşı səviyyədə öyrənmək mi bizim üçün keçərlidir, yoxsa elə bütün fənlərdən anlayışımız olmalıdır və çalışmalıyıq ki, hamısından bilgimiz olsun. Yusuf bəy, mən elə gəlir ki, hörmətli sənətkarımız, xalq artistimiz Cavanşir Novruzovun, Cangir Novruzov'un dediğinde çok büyük hakikat var. Şəxsən mən özümden bir şey götürüm. Bizim dövrümüzde indiki uşaqlar bizim evlatlarımız. Yani edebiyatla 3. grupa gitmeyen adam edebiyat okumur. Bəli. Şehir ezberlemir. Söz qabı sıfır. Yani ancak ara söhbətləri səviyyəsindədir. Yəni, orada bir elmi cümlə, akademik cümlə, akademik hansısa bir ədəbi cümlə yox səviyyəsindədir. Oxumurlar ədəbiyyat. Ali məktəbə hazırlaşan heç bir uşaq ədəbiyyat oxumurlar. Bizim ədəbiyyatı, hətta
kitaphanadan bədii ədəbiyyat alıp oxumaq zamanımız da var. Deyin zamanda yuxarı sinifdə siz hatırlayarsınız bilmirəm. Ədəbiyyat müntəqabatı deyə xüsusi bir bölmə var idi. Bəli. Bölmə var idi. Bu müntəqabatda bədii əsərlərdən seçmələr vardı. Onu da oxuyurduq onlardan. Sonra ədəbiyyat dərslərində o dramlar filanlar olurdu. Bu dramların səsli oxunuşunu təşkil edirdilər. Yani ister istemez insanda bir bədii zövq də formalaşırdı. Ondan başqa məsələn ictimaiyyət də fənni var idi. Sonra onu insan və cəmiyyət elədilər. İndi də bilmirəm həyat bilgisinin içində itiriblər. Şəxsən mən fəlsəfənin qanunlarını, kateqoriyalarını, dialektikanın qanunlarını orada ilkin olaraq 11-ci sinifdə biz onu oxumuşduq, keçmişdik. Yani daha hər tərəfli idi. İnsan bir 11-ci sinifdən sonra özünə yön seçə bilirdi. İndi İsteyerek yön seçə bilirdin. Deyək ki, ədəbiyyat dərslərində o dramaturgiya nümunələrini rollara bölüb müəllim oxudanda çox uşaq bəlkə də aktyor sənətini elə oradan seçir. Bəli, oradan, bəli, bəli. Şey, və yaxud da bir ictimaiyyət fəndindən, fəlsəfədən anlayışı olan, politologiyadan anlayışı olan insan özü sevərək o sahəyə gedir. İndi isə ixtisas seçmək belə deyək ki, ata-ana, valideynin sənətinə uyğun uşaq ora peşəsinə uyğun özünü İstikamət. O tərəfə çəkir, istiqamətlənir. Eyni zamanda və yaxud da deyirlər ki, ali məktəbə girmək üçün birinci qrupda imkanlar daha çoxdur, ixtisas çoxdur, filandır. Orada girmək, balların kesit balı aşağı olur. Ona görə bəzən ona doğru istiqamət götürürlər. Yəni, biz seçdiyimiz peşəni əslində bu da nəyə gətirir? Ali diplom xatirinə oxumaq, mən də bu eşalondan geri qalmayım, mən də bu qatara minim, gedim anlayışınla bu olmur. Sabah biz deyək ki, bizim övladlarımız o həmin peşənin sahibləri olub orada işləyəndə də, o sahəni sevməyəndə də görürsən ki, orada faciə olur. O rəhmətli xalq şairi Qabil demişkən, müsibət oluruq biz səhv düşəndə yerimiz. O qədər uşaqlarla belə əsl müəllimlərin qarşısında baş əyirəm. Mən o qədər uşaqlarla belə amansız münasibət quran müəllimlər var ki, sevmirlər uşağı. Amma sən bu tələbə ilə, bu şagirdlə dərs deyirsən və onların hesabına əmək haqqı alırsan. Məhz müəllimə görə, müəllimin təqdim etdiyi, daha doğrusu tədris etdiyi ixtisası seçən şagirdlər də var. Və o ixtisası oxumayan şagirdlər bəli, də var. Bəli, bəli, bəli. Hə, müəllimi sevmirsənsə, o ixtisası da oxumursan. Tamamən kitabını bağlayırsan, çıxıb gedir. Demək ki, müəllim adı çox böyük bir elə belə sözlü doğrudan da arxasında böyük bir məna dayanır, böyük bir bəli. Onun ictimai yükü var. Ona görə də mənə gəlir ki, bax bu keçmiş təhsil sistemi, indiki səhvcü, dəyərli dinləyicilər, bizim danışığımız qətiyyən sovet nostalgiyası deyil, sadəcə olaraq yaxşı nə varsa gördüyümüz onlardan danışmaq lazımdır və sovet sistemini biz hər birimiz lənətləyən adamlarıq. Və bu bizim subyektiv fikrimizdir, razı olmaya bilərsiniz və öz fikrinizi ortaya da qoya bilərsiniz. Təbii ki, bəlkə də biz yanılırıq, bəlkə də biz nəyəsə düzgün çatdırmırıq. Sizə açıq şəkildə biz bu şəraiti yaradırıq ki, fikrinizi yazın. Amma mən bu məqamda istəyirəm bir musiqiyə keçək, əhvalımıza da müsbət təsir etsin. Eyüb Yaqubovla aranız necədir? Necə? Eyüb Yaqubovla. Gözəl. Hə, mən də çox bəyənirəm. Və o bu havaya uyğun bir yağış mahnısını dinləyək Eyüb əsir bəydən. Bakılı balasında. Bakı mövzusu eləyəndə də Bakılı balasını dinləyərik. Hazırda payızdır. Yağış ölkənin əksər bölgələrində yağış müşahidə olunmaqdadır. Yağışı təbii ki sevməliyik, onu nur kimi əlaqələndirirlər, ruzi bərəkət kimi əlaqələndirirlər. Elə biz də bu yöndən baxaq ki, əhvalımız körlanmasın, dinləyək, davam edəcəyik. Radio Qərbdə siz Həyatın İçindəni dinləyirsiniz və sizin aranızdan olan, ümumiyyətlə həyatın içərisində olan mövzulara toxunuruq hər dəfə. Elə bugün də bu ənəniyə sadiq qalmışıq, məktəblərin dərs yükündən danışırıq və müxtəlif fikirlər səsləndirdik verilişin ilk dəqiqələrində. Və canlı yayımda olan dinləyicilərimiz, izləyicilərimiz də var ki, fikirlərini yazıblar bizə, salamlayırlar bizə, uğurlar arzuları. Hər birinə təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, vaxtınızı, zamanınızı ayırıb bizə köklənirsiniz, bizi dinləyirsiniz, bizi istəyirsiniz. Ümumiyyətlə, bütün dövrlərdə təhsilin yarandığı bir gündən, məktəbin yarandığı bir gündən dövlətin əsas güc mənbəyi, məhz
təhsil olubdur. Yəni, dövlətdə əsas diqqət mərkəzində olan təhsil mərkəzi olub. Bu yöndə problemlər qaçılmazdır. Zaman-zaman biz də təhsilimizdə olan müəyyən problemlər, çətinliklər, xoşa gəlməz halların şahidi oluruq. Amma bu, təbii ki, müəyyən mənada var. Amma əsas olaraq bizim çox uğur qazanan, böyük nailiyyətlər əldə edən məktəblilərimiz olur ki, məktəbi uğurla bitirirlər, ali təhsil ocaqlarına üst tuturlar, xaricdə təhsil alırlar, ölkənin bugün əsas aparıcı belə deyək, şəxslərinə çevrilirlər. Amma və lakin bütün valideynlər zaman-zaman müəyyən şikayət dolu fikirlər də bildirirlər ki, məktəbli çantamız çox ağır olur. Hətta mənim uşağım o çantanı çiyinlərində daşıya bilmir. Məcbur olaram ki, mən aparam, özüm. Aparam, uşağın çantasını əlimdə götürəm, aparam, təhvil verəm. Sonra eləcə də adiyyatı üzrə də qaytaram. Amma əslində bu məktəbli üçün nəzərdə tutulubsa, deməli onu götürə biləcəyi yükdə olmalıdır. Deməli burada nə baş verir? Nələrsə düz getmir. Əlbəttə Yusuf bəy, bir məsələ deyim ki, məsələn o məktəblinin kitabının standartı var. Yəni kağızın ağırlığından bəli, tutma, bəli. Onun dizaynına qədər filan qədər. Hətta yəni, çantanın da standartı var. Çantanın olmalıdır. Da standartı var və düşünün ki, bu çantanı bir 15-20 kiloluq bir fidan körpə daşıyacaq da belə götürək. Bəli. Birinci sinifə gedən 6 yaşlı uşağı neçə kilo çəkisi olur ki, indi məni kimisi birinci sinifə gedəndə yekə kişi yoxşuydu. Amma siz digər sinif yoldaşlarınızın da çantalarını daşıyırsınız. Hə. Amma bir şey deyim ki, indiki uşaqları baxanda o standartları aşır. Uşaqlar yəni ən azından bir üçüncü sinifə kimi görürsən ki, adi kənd yerlərində şəhərdə maşınlarla aparırlar. Kənd yerlərində də anaları, ataları o çantanı aparırlar məktəbə. Bəli. Və yaxud da şəhər olsun. Yəni, valideyn dəstəyi olmasa mümkün deyil o kitabları daşımaq. Yəni, bunun standartına baxan qurumlar diqqətli olmalıdır. İndiki gənclərin əksəriyyətində skalyoz və kifoz xəstəlikləri var. Çanta bir tərəfdən əyir, sonradakı mobil telefonlarda belə qalmaqdan, deməli, onurğa başlayır əyilməyə. Görürsən ki, hamısı belə qozbel, xoxubel belə gəzirlər. Bəli, bəli. Həm çantaların işidir, həm də ki, mobil telefonların, planşetlərin, tabletlərin işidir ki, bədən tam formalaşmayıb, öz yerini almayıb, kövrək sümüklərdir. Çanta bir tərəfdən, kitabların ağırlığı bir tərəfdən, evdə də uşaq başımızı sakit edəsin deyən al telefonu. Biraz bax, o da istər-istəməz əyir. Məhrəm, deməli, ha. Siz də tanıyırsınız. Üzr istəyirəm. Siz davam edin. Mən dostumdan danışmaq istəyəndə məni şey tutdu, qəhər tutdum. Əslində ortaq tanıdığımız bir insanla danışacağım. Allah verdi bəydən, o bu kitab işindən məşğuldur. Mən tez-tez onun o məkanına üst tuturam və bəzən xüsusi dizaynda olan çantalar, məktəbli çantalar diqqətimi çəkir və əlimi götürürəm ki, boş çantanın əməlli başda ağırlığı var. Üzərində ta ki, müəyyən xüsusi plastik elementlərlə işlənmiş şəkillərdir, personajlardır, hansısa cizgi personajları və yaxud arxasında güya ki, uşağın kürəyini masaj mı eləyir, nə bilim, xeyir dedimi deyə xüsusi bir qat ayrılıbdır. Yəni, bizim o gördüyümüz adi parçadan olan yüngül, xüsusi, sadə dizaynlı çantalar bu dəqiqə demək olaraq tarixə qovuşur. Bərbəzəhli, üstü xüsusi naxışlarla, dəmir, metaldan işlənən xüsusi printlərlə hazırlanan çantalar daha qabarıq şəkildə özünü göstərir və onu götürürüm, təəccüblərim, deyirəm, bu boşdur, deyirlər, bəli, boşdur. İndi siz təsəvvür edin ki, bunun içərisində, bunun dəftərləri, kitabları, iş dəftərləri, sinifdən kənar, sinifdən xaric oxular, burada rəsmi var, karandaşı var, qələmi var, karandaşların, o qələmlərin qabları da o panel deyilən bir vasitə var, onun özünün belə hətta ağır olanları, dəmirdən olanları var. Hamısını əlavə eləyəndə gəlib bu kifayət qədər ağır. Sanki uşaq çiyinində çanta yox, yük daşıyır. Buna yadıma gəlir, biz televiziyada çalışanda bunu müzakirəyə çıxarılmışdı, amma yenə də elə ortaq məqacə gəlinmədi. Elə müzakirə olundu, elə orada da qaldı. Valideynlər də amma ona meyillənirlər. O sanki o gözəldir, o daha yaxşıdır. Bilmirəm niyə. Özümüz əslində mən düşünürəm ki, edirik. Biz səbəbkar. Biz daha sadiyə qaçsaq, daha rahatına qaçsaq, məncə uşaqlarımız da əziyyət çəkməzlər. Əslində, bazarda belə məsələlərdə tələb, təklif çox şeyi həll edir. Nə yazıq ki, biz deyək ki,
istehsalçıya əlimiz çatmır. Bunlar çox vaxt Azərbaycanda olmurlar. Dünyanın başqa ölkələrindən deyək ki, gətirirlər, plan edirlər. Bizim iş adamları və yaxud da dırnaqarası işbazlar daha ucuz malları vurub gətirirlər. Biraz da o üzərindəki şəkil, şükür, çizgi, film qəhrəmanları da o alıcılığı marketinginə xidmət edəcək bir şeydir ki, uşaq desin ki, yox elə mənə bunu al. Ona görə də biz deyək ki, o valideynin etdiyi tələb malı bizə təklif eləyənə gedib çatmır. Yəni istehsal Azərbaycanda deyil, başqa ölkələrdən gəlir və gətiricilər var. Neçə əldən sonra gəlir bu ölkəyə çıxır və bunun da təbii ki, biz nəyi tapırıq, onu alırıq. Amma dəyərli dinləyicilər, bizim mövzumuz şagirdlərin fiziki yükü deyil. Bəli. Mövzumuz bugün məktəblinin dərs yükünün ağırlığından söhbət gedir. Biz bununla bağlı Qərb Xəbər ekibi olaraq bir sorğu keçirdik. İstərdim ki, Yusuf bəy ilə bu sorğunu burada səsləndirək. Ondan sonra sorğu ilə bağlı rəylər var. Bizdə bir təhsil işçisi mütəxəssisimizin rəyi var, təklifləri var bundan bağlı. Və ardınca da xəbərləri oxuyub yenə də sizlərin fikirlərini alarıq. Hörmətli Facebookdan bizi dinləyən izləyicilərimiz, çox xahiş edərdim ki, burada öz rəylərini yazsınlar və biz onları səsləndirək. Bizim üçün doğrudan qiymətlidir sizlərin rəyləri və istərdim ki, sizi dinləyək və sizi eşitdirək başqalarına. Sorğumuzu dinləyək hazırda. Sorğuyu dinləyək. Məktəbdə keçirilən dərs yükünə razısınızmı? Xeyr. Çünki dərslər çox olur, uşaqlar özlərinə vaxt ayıra bilmir, normal yuxu yata bilmirlər. Yəni, abituriyent olan vaxtları insanlar daha çox onda hazırlığa gedilir. Onda 11-ci, 10-cu sinflərdə daha çətinliklər çəkilirlər də. 5-ci, 6-cı sinflə baxmayaraq, məncə 10-cu, 11-ci sinflə daha çox güzəşdə olursun. Yəni, onlar hazırlığa həm də ki, dərs vaxtlarını çatdıra bilirlər. Razıyam, amma mənim biraz yaddaşım zəif olduğuna görə dərsləri çox verməsələr daha yaxşı olar. Çünki başa düşə-düşə oxumaq daha yaxşıdır. Razıyam. Yaxşı keçirilir. Uşaqlar yaxşıca oxuyurlar. Uşaqlar, məsələ, informatika dərsləri olur. Bax, onlar da aşağı siniflərdə keçirilir. Uşaqlar baxırsan ki, müəllim verdiyi tapşırıqlara uşaqlar əməl eləyirlər. Oxuyurlar da uşaqlar demək yetirir. Bəli, valideynlər, biz valideynlər müəllimlərdən razıyıq. Ona görə ki, dərsin deməyi başarırlar. Uşaqları yaxşı öyrədirlər, yaxşı qavramalar da yaxşıdır, güclü müəllimələrimiz var. Xeyr, razı duyuyorum. Uşaqlar çox yüklənir. Sistemdən ona görə razı duyuyorum ki, təzə dərsimiz danışılır, köhnə dərsimiz soruşulur. Uşaqlar kör qalır. Onun günahı da müəllimdə görmürəm ben. Təhsildən yuxarıdan görürəm. Kitab elə nağılları verirdi ki, mən böyük onu işləb oxuyub danışa bilmirəm. Uşağa müəllim onu nətər danışdırır ki, çox narazıyam ben. Çox. Məktəbdə keçirilən dərs yükləri belə deyək, yəni amma hazırlığa zada gedəndə belə çətinlik falan olur. Həqiqətən, yəni biz universitetdə hazırlaşmaq üçün çətinliklərdən keçirik, bəzi çətinliklərdən keçirik. Yəni məqsədimiz o olur ki, universitetə girək, qəbul olaq. Amma ki, bəzilərində alınır, bəzilərində alınmır. İndi məqsədə keçirilən dərslərdən daha məqsədə yönümüş olsa çıxarılsa daha güzel olur. Çünki dərs vəsaitləri şagirdlər üçün daha çətindir. Müxtəlif fikirlər dinlədik. Əksər iştirakçılar dərs prosesindən narazıdırlar, dərs yükündən narazıdırlar. Uşaqların... Üsbə, bir də bizim YouTube kanalımızda YouTube izləyicimiz Niyamətdin Bəxtiyarov adlı bir izləyicimiz bir gün öncə belə bir həmən o sorğunun altında bu rəyi yazıb. Bu körpə birinci sinif şagirdlərindən zülm edirlər. Çoxlu tapşırıqlar körpələrin əyləncə və istirahətini pozurlar. Bu cür dərsliklər bezdirici olur və yükü çox ağırdır. Ardınca da təhsil nazirinin ünvanına bir xoş olmayan söz deyib, onu burada səsləndirmirəm. Belə. Əslində, həqiqətən elə təxminən gün ərzində bir saat məktəbli müşahidə eləsək, biz görəcəyik ki, həqiqətən məktəblinin boş vaxtı qalmır. Məktəb dərsi, repetitorlar, oradan çıx, bura get, buradan çıx, ora get, onsuz da gün qısadır və evə də gəlib çatanda, yəni boş olanda da artıq o tamamilə yorulur fiziksal olaraq, o heç bir yerə getmək istəmir, evdə telefonu ver, mən telefonla məşğulum, xoşbəxt olum. Deyir məktəbli.
Amma və lakin verişin nöqtələrində Məhərrəm bəy də bildirdi ki, əvvəllər məhz əslində bizim dövr, sizin dövrü ifadəsini səsləndirməyi sevmirəm, amma başqa bir belə deyək, sinonim ifadə tapa bilmirəm ki, yəni əvvəlki dövrlərdə məktəbə də gedilirdi, lazım olursa hazırlığa da gedilirdi, amma uşaqların bir həyatyanı sahədə futbol maçları, xüsusi top oyunları, gizlən qaç oyunlarının şahidi hədsiz dərəcə çox olurduq. Amma bu günləri binaların arasından keçirsən sakitlik var. Məhəllələrin arasından keçirsən bir sükut var. Biz uşaqları məktəblərə ancaq müəllim yanına hazırlığa məktəbə gedən yerdə görə bilirik. Və yaxud da hansı adiyə qonaq gedəndə uşaq əlində telefon vəziyyətdə əyləndiyini görürük. Yəni onun əyləncəsi telefondan ibarətdir. Burada Məhərrəm bəy, valideynlər nə qədər günahkardılar? Uşaqların demək olar ki, məktəbdə təhsil artıq simvolik xarakter daşıyır. Sadəcə olaraq bir dənə rəsmi sənətdən başqa belə görünür ki, heç bir faydası yoxdur məktəbli üçün. Bitirdi, bir atestat aldı. Valideynlər şərait yaratdılar. Artıq 5 yaşlı uşaqlar belə hazırlığa gedirlər. Əvvəllər maksimum 10-cu sinifdə gedilərdi 1, 2, 3 və yaxud da 4 hazırlığa. Amma bu günləri 5 yaşlı hazırlıq mərhələsində. O da proqramla əlaqəldi yəqin ki. Yox, Üsbəy, proqramla deyim ki, o aşağı siniflərdə elə də ağır da deyil, belə deyək ki, normal təhsili olan bir valideyn öz uşağınla məşğul ola bilər ev şəraitində. Sadəcə burada məncə səbəb nəyi görürəm? Səbəblərdən biri odur ki, əslində valideynlər bəzən işləyir və öz uşaqlarınla ilgilənmirlər, onların təhsilinlə məşğul ola bilmirlər. Və hətta ikinci səbəb də sadəcə evdə olan analar, yəni sabahları çatmır. Əvvəllər yəni işləmirdilərmi valideynlər? İşləyirdilər. Əvvəllər amma bütün analar sabahlı idilərmi? Xeyr. Məsələn, amma uşaqlarına müəyyən istiqamət verə bilirdilər. Verə bilirdilər. İndi ya tənbəllik basıb vermirlər, ya və yaxud da nə bilim kulikum mu ya filan mı bu cür şeyləri anlamadılar. Deməli problemin tamını hansısa bir təhsil nazirinin üzərinə atmaq olmaz. Mənə çox maraqlı Samir Kumanın fikri səsləndirək onu, buyurun. Samir Kuman salam olsun, Samir müəllim burada. Təhsil sistemində bir şeylərin yanlış getdiyini görmək üçün hazırlığa, repetitor yanına gedən şagirdlərə baxmaq lazımdır. Məktəb sistemi demək olar ki, iflas olub. Mən valideyn kimi deyim ki, az yaşlı uşaqların dərs yükü artıqdır və oyun oynamağa vaxt qalmır uşaqların. Eyni bizim kimi fikirləşir. Biz dediklərimizi dedi dostumuz Samir Kuman. Və tam həqiqidir, həqiqətdir. Baxmayaraq ki, bir neçə ildir ki, bu mövzu gündəmə gətirilir, amma müvafiq addım yoxdur. Mən yenə də burada haradasa 50% payı günah sahibini valideynlərdə görürəm. Onlar tələb etməlilər, onlar belə deyək, dışlamalıdırlar bu repetitorları. Yenə də bir mənalı qarşılamıram. 5 yaşında, 6 yaşında, 9 yaşında uşağın günlüğün çox hissəsini hazırlıqda keçirməsinə. Yəni düzdür, buna valideynlər müəyyən arqumentlər gətirirlər ki, proqram çox çətindir, biz başa düşə bilmirik, anlaya bilmirik. İndiki sistem bizim dövrümüzün sistemi deyil deyə bunu ancaq müəllimlər başa düşür. Amma hər halda bu dəqiqə texnika dövrüdür, internet var. Bir araşdırmalar etmək olar, YouTube var, müəyyən portallar var, oradan bilgi, məlumat əldə etmək olar. Yəni, çıxış yolunu mən uşağı müəllim yanına göndərməkdə görmürəm. Biz yenidən qayıdacaq mövzuya, amma və mən sizə bir neçə xəbər oxuyaq. Buyurun, Məhərrəm bəy, başlayın siz. Qazaxda dövlət sərhəd xidmətinin hərbçisi odlu silahdan atəş açaraq özünə xəsarət yetirib. Bu hadisə noyabrın 29-unda Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qazaq Əlahiyyətdə Sərhəd Diviziyasının müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu Nuriyev Kənan Hafizoğlu odlu silahdan açaraq özünə xəsarət yetirib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Hərbi qulluqçuya ilkin tibbi yardım göstərildikdən dərhal sonra Qazaq rayon mərkəzi xəstəxanasına çatdırılıb, oradan isə Gəncə mərkəzi klinikasına köçürülüb. Müalicəsinə ixtisaslaşmış və peşəkar həkimlər cəlb olunub. Vəziyyəti ağır olaraq qiymətləndirilir. Fakta əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir. Ağstafada narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının iclas qərarına müvafiq olaraq təbliğat və maarifləndirmə işlərinin daha da gücləndirilməsi, davamlılığının təmin edilməsi, həyata keçirilən tədbirlərin qiymətləndirilməsinin icra vəziyyətinin öyrənilməsi haqqında
20 masa keçirilib. Bu uzunluqda cümlə. Qərb xəbər bildirir ki, tədbir Heydər Əliyev mərkəzində baş tutub. Tədbirdən müvafiq dövr ərzində qarşıya qoyulan vəzifələrin icrası ilə əlaqədar görülən işlərə dair hesabatlar dinlənilmiş, təbliğat və maarifləndirmə işlərinin daha da gücləndirilməsi, davamlılığının təmin edilməsi və bu sahədə fəaliyyət göstərən qurumların qarşılıqlı əməkdaşlığı istiqamətində müzakirələr aparılmış, lazımi metodiki tövsiyələr və köməkliklər göstərilmişdi. Hər iki xəbər xoşa gəlməzdi. Həm DSX-nın hərbi qulluqçusunun özünə atəş açması, həm narkomaniya ilə bağlı tədbirlər. Deməli, artır ki, problemlər, problemlərin sayı artanda tədbirlərin də sayı artır. Hər iki belə deyək, mövzunu lənətləyirik. Yəni, istəmirik, arzulamırıq. Musiqi fasiləsinə keçək. Keçək musiqi fasiləsinə, sonra yenə rəylərimiz olacaq. Dostumuz Vüsal Əsgər unutulur deyəcək. Pis hadisələri, pis günləri, çətinlikləri unudaq. Nə varsa unudaq geçsin. Yaxşı insanlar qalsın yaddaşımıza, yaxşı hadisələr qalsın. Müsal Əsgər, unutulur. Davam edirik, davam edirik, davam edirik. Radio Qarbdəsiz, xoş əhval ruhiyyə ilə davam edirik. Və mən sizin fikrinizdən bir fikir yarandı məndə. O hansı ki, mütləq şəkildə ali təhsil almaq, o yükün altına girək, şansımızı deneyək, bir sınayaq. Tutar-tutar, tutmaz-tutmaz prinsipiyle yaşayan valideynler var ki, hansı ki peşə almağı qəbul etmirlər. Şu an nasıl peşə öyrənməyini qəbul etmirlər. Peşə təməyyüllü siniflər var, peşə məktəblər var, peşəni örgədən, tədris edən xüsusi insanlar var. Hansı ki, həmin uşaqlar o yollarda, repetitorlarında itirdikləri enerjini, elə həmin o peşə öyrədən müəllimlərin yanında itirsələr daha faydaları onların gələcəyi üçün. Nəinki gedib o çətin olan, gəliz olan, yükü ağır olan tədris prosesinin içərisində girmələri və sonda da nəticə adətən qazanmırlar və olurlar heç kim. Yəni. Müsbət deməli adının çəkilməyini istəməyən mövzu ilə bağlı bir təhsil işçimiz salamlayıram buradan onu. 20-25 il ümumi təhsil sistemində külünç vurmuş bir müəllimədir. Belə bir təklif elədi sürüb. 10-11-ci siniflər üçün onların qəbul imtihanlarına rahat hazırlaşmaları üçün seçdikləri ixtisas qrupu üzrə yalnız 5 fəndən tədris planı üzrə dərslərdə iştirak etsinlər. Məsələn, birinci qrupu seçən şagird abituriyent riyaziyyat hər gün 2 saat, fizika 2 saat, 1 saatda 5 fəndən hansısa digər fənd olsun. Gündə 4 və ya 5 dərs mərhələsi kifayət edir. Şagirdlər dərsdən sonra rahat repetitor yanına gedə bilərlər. Məktəb də əziyyət çəkməz şagirdlə. Digər tərəfdən maddi imkanı olmayan ailələrin övratları məktəbdə rahat hazırlaşa bilərlər. Şagirdləri çox yükləməməli, tədrisi məşəqqətli bir prosesə çevirməməliyik. Həm də tədris planına təmayüllü məktəblərdə 9 fən salınsa da bu da bir sualdır. Yəni təmayüllü məktəbdə 9 fən onda nəyi təmayül oldu? Bəli. Təmayüllü məktəblərdə 9 fən salınsa da şagirdlər yenə 5 fənni oxuyurlar. Beləliklə biz reallığı dəyərləndirib yalandan qəti şəkildə uzaqlaşmış olarıq. Əslində qalanda çox doğru yanaşmadır məncə. Bəli. Və yenilikdir bu təhsil sistemində aradığımız bir şeydir. Yəni məktəblər deyək ki regional təhsil idarəsi və rayon icra hakimiyyəti komissiya təşkil edir, davamiyyəti yoxluyur. Dediyimiz məsələdir, dərs yükü ağırdır. Yuxarı sinif şagirdlərini məktəblər zənglə məktəbə çağırırlar. Gəlin, bugün komissiya olacaq. Ya biraz durun, gedin, dərsinizi bu sinifdə o şərait yaradacaq, oxuyacaqsınız. Amma burada olun, davamiyyəti. Yəni, belə bir anormal bir vəziyyət yaranır. Məktəblər, deyək ki, o, üzr istəyirəm, belə bir misal var. Əli Kösəyli uşaq gəzir ki, gəlsinlər burada, yəni davamiyyət yerində olsun, üzümüzə söz gəlməsin filan. Eyni zamanda valideyn də istəyir ki, uşağı geçsin, bir nəticə alsın. Məktəbdə o dərs keçilmir və yaxud da, gənə deyirəm, artıq ixtisaslaşıb 5 fənin peşindədir uşaqlar, bəzən də 6 fənin. Yəni, bu burada deyək ki, bədən tərbiyyə dərsinə vaxt keçirmək istəmir və yaxud da informatika və yaxud da digər buna lazım olmayan, deyək ki, birinci qrupa gedin, coğrafiya dərsində vaxtını öldürmək istəmir. Yəni, tarixdə vaxtını öldürmək istəmir. Təklif bu baxımdan çox doğru bir təklifdir ki, məsəl üçün, hər bir
ixtisas qrupuna ayrı-ayrı dərslər keçirsin. İnteraktiv kimi də. Məsələn, burada bu məktəbdə iki sinifin arasında 10 nəfər birinci qrupun şagirdi varsa, 10 nəfər ikinci qrup varsa, 5 nəfər üçüncü qrup varsa, siniflər, dərslər bunların ixtisasına uyğun təşkil olunsun və yuxarı siniflərə də indi adətən belə bir şey var. Yuxarı siniflərə bəzən dərs keçməyə o qədər səriştəsi olmayan təcrübəsiz müəllimləri göndərirlər. Mən bilirəm bunu. Çünki yuxarı siniflərdə dərs olmur ki, müəllim də gedir orada oturur. Yəni, aşağılarda biraz daha peşəkar müəllimləri gətirirlər. Çox təəssüf. Və çox təəssüf. Təəssüf və təəssüflər ki, illərdir bu problemi səlini tapmır. Və mən düşünürəm ki, bu qlobal problemdir və bu problemin həlli üçün hər kəs səfərbər olmalıdır. Vətəndaş olaraq müəllimlər də, təhsil işçiləri də, eləcə də təhsil nazirliyində olan aidiyyatı şəxslər müvafiq addımlar atmalıdırlar. Məhz şagirdlərin dərs yükünə təkrar baxılmalıdır. Müəyyən bir çərçivə tapılmalıdır ki, onlar üçün faydalı olsun, onlar həm uşaqlıqlarını yaşaya bilsinlər doyunca, həm də yaxşı mənada başlarını doldura bilsinlər, yəni yaxşı mənada. Artıq lazımsız informasiyonlara gərəkli deyil təbii ki. Onlar üçün faydalı olan gələcəkdə onlara yardım edəcək informasiya ilə beyinlərini doldursaları faydalı olacaq. Yeridən xəbərlərə keçək. Maraqlı xəbərlərimiz var. Kərim Vəliyev Oklahoma ştatında bir sıra görüşləri keçirilib. Amerika Birləşmiş Ştatlarında səfərdə olan Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev, Oklahoma ştatının qubernatoru Kevin Stitt və Milli Qvardiyasının rəisi Briqada Generalı Thomas Mancino ilə görüşüb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, General Polkovnik Kərim Vəliyev, Stitin 2021-ci ildə ölkəmizdə olarkən işğaldan azad edilən bölgələrə səfər etməsini əlaqələrimizin yüksək səviyyədə olmasının bariz nümunəsi kimi dəyərləndirib. Tərəflər ştatla tərəfdaşlıq proqramı çərçivəsində Azərbaycan ordusu ilə Oklahoma ştatının Milli Qvardiyası arasında keçirilən birgə tədbirlərə dair ətraflı fikir mübadiləsi aparıb, qarşılıqlı maraq doğuran məsələləri müzakirə ediblər. Sonra nümayəndə heyətimiz Azərbaycan ordusu ilə Oklahoma Milli Qvardiyası arasında əməkdaşlığın 20 illiyinə həsr olunan təntənəli mərasimdə iştirak ediblər. Mikhail Saakashvili'nin səhhəti pisləşib, o çox arıqlayıb və bu vizual olaraq da görünür. Qərb xəbər bildirir ki, bu sözləri xalq müdafiəçisi Nino Lomçariya Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili'ni ziyarət etdikdən sonra bildirib. Onun sözlərinə görə Saakashvili yataq vəziyyətindədir. Mən Mikhail Saakashvili'ni gördüm və onunla şəxsən danışdım. Həmçinin onu müalicə edən həkimi və vəkili ilə görüşdüm. Saakashvili ilə təxminən 10 dəqiqə söhbət etdim. Daha çox danışmaq üçün danışmaq onun üçün çətindir. Mən həkim deyiləm, amma onun keçən ilin yanvarında xəstəxanada necə olduğunu xatırlayıram və vizual olaraq fərd çox təcrüblüdür. Onun səhhəti kəskin şəkildə pisləşib və bu vizual olaraq da görünür. O çox arıqlayıb, hər zaman yatağa uzanmaq vəziyyətindədir. Allah şəfa versin. Allah kömək olsun. İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişaf Fondunun və Bank Respublikanın regionlarda fəaliyyət göstərən qadın sahibkarlar üçün birgə həyata keçirdiyi biznesin incəlikləri layihəsi yekunlaşıb. Fonddan bildirilib ki, layihə ilə bağlı sonuncu görüş Gəncə şəhərində keçirilib. Sahibkarlığın İnkişaf Fondunun sədri Osman Xaliyev və Bank Respublika İdarə Heyətinin sədri Tariyel İsmailov çıxış edərək qadınların sahibkarlığın inkişafındakı rolunu vurğulayıblar. Tədbir iştirakçılarına qadınların sahibkarlıq fəaliyyətlərinə dəstək verilməsi istiqamətində görülən işlər haqqında məlumat verilib. Qadınların işlənməyi, bax, belə aparıcı fərdə çevirmələri bizi sevindirir təbii ki. Məncə, hər kəs, həm qadınlar, həm bəylər işləməlidir. İşsiz heç kim qalmasın. Yaxşı işdə işləmək üçün isə yaxşı təhsil almaq lazımdır. Yaxşı təhsil almaq üçün isə yaxşı informasiyayla, yaxşı bilgilərlə başımızı, beynimizi yüklənməliyik. Və dostlar, növbəti musiqi fasiləsinə keçəcəyik. Radio Qəlbdən. Radio belədir ki, nə qədər çox musiqi dinlənsə, bir o qədər yaxşıdır və bizim komandamız çalışır ki, hər daim sizə sevilən musiqiləri çatdırsın və bu gündə bir növ ötən illəri, yaxın keçmişdən seçilən musiqilər çatdırılır sizə. Elə Sevdə Ələkbərzadədən bir mahnı təqdim olunacaq. Yad olduq deyəcək Sevdə xanım, ardınca yenidən bizi eşidəcəksiniz. Bax belə,
Gözəl bir mahnı dinlədik və bugün dostlar həyatın içindən olaraq məktəblilərin dərs yükünü müzakirə edirik və müxtəlif fikirlər səsləndirdik, biz öz mövqələrimizi qoyduq ortaya və yavaş-yavaş da vaxtımıza sonuna gəlib çatırıq. Mən sonda yekun olaraq Məhərrəm bəyin fikrini öyrənmək istəyirəm. Bilək ki, bu məsələlərdən, bütün bu problemlərdən çıxış yolunu Məhərrəm bəy bir valideyn olaraq, cəmiyyətin bir üzvü olaraq nədə görür? Süper, çox sağ ol. Əslində, bir valideyn olaraq mən istərdim ki, bizim övladlarımız hər tərəfli böyüsünlər. Məktəbdə, məsələn, mən Amerikada bir dəfə məktəbə getdik. Biz 2009-cu ildə orada, məsələn, mən bir musiqi otağı gördüm. Çox möhtəşəm. Bizim musiqi məktəblərimizdə olmayacaq bir şey. Yəni, o qədər hər alət var. Eləcə də idman zalları o qədər təchiz olunmuşdur. Yəni, orada məktəbdə, Amerikan məktəbində indi olanlar, bizim müəllimlərimiz də var ki, onu təsdiq edirlər. Orada, deyək ki, məktəb saat 12-də məktəb şagirdləri nahar verir. Nə bilim, aşağı sınıflara süd verir, meyvə qidası, rasyonun hamısına bir icma məktəbləridir o. Saat 4-də, 5-də uşaqlar çıxırlar oradan. Bütün oynayan oynuyor, musiqi ilə məşğul olan olur. Günün demək olar ki, həm təhsilini alır, həm orada əyləncəsini görür müəllimlərin, təhsilçilərinin nəzarətində və iş gününün sonunda da uşaqlar evlərinə gedirlər. Daha çox bəzən valideyn gəlib götürmür, özləri velosipedlə gedirlər, maşınları saxlamaq yerləri var. Ümumiyyətlə, nəinki Amerikada, Avropada bir interaktivlik var təhsildə. Yəni, deyək ki, bir sinifdə iki müəllim, üç müəllim eyni vaxtda dərs keçə bilir. Orada, deyək ki, beş şagird istəyir, riyaziyyətlə məşğul olsun, altı şagird ədəbiyyat dərsində keçmək istəyir. Hər kəs, məktəblər o qədər təmizdir, siniflər o qədər möhtəşəmdir. Mən istəyirəm ki, Azərbaycanda adam onları görəndə istər-istəməz deyirsən ki, bizdə niyə belə olmasın? Yəni, biz də eyni insanlıq, biz də eyni Allah yaradıb da belə deyək ki, biz də istəyirik ki, bunlar olsun. Təəssüf ki, Azərbaycanın bugün biz nəinki belə o şeyləri, bizdə məktəb olmayan, təhsil ala bilməyən uşaqlar var, məktəb olmayan kəndlərimiz var və dövlət bir tərəfdən tikir. Amma dediyim kimi, məktəb müəllimin çinindədir, müəllimin sevgisindən asılıdır, təhsil millətin gələcəyidir, deyirdi Heydər Əliyev. Və, amma o bir tərəfdən də öz işini sevən müəllimlərdən asılıdır və dövlət burada bu sistemi elə qurmalıdır ki, uşaqlar məktəbdən doğrudan da o müəllimənin yazdığı kimi, uşaqlar burada məktəbi bir məşəqqətli, əzablı bir yer kimi görməsinlər, sevərək geçsinlər ora. O fənni bayaq çox yaxşı bir söz dediniz ki, uşaqlar müəllimə görə dərsi sevirlər, fənni sevirlər. O fənlərə, o müəllimlər onu sevdirsinlər gerçəkdən. Və bizim məktəbimiz, bizə uşaqlarımız üçün katorqa, cəza yer olmalı deyil. Bəli. Bizim məktəblərimiz doğrudan da uşaqların sevərək getdiyi bir yer olmalıdır. Və həm şagirdlərin fiziki yükü, kitablar, buna dövlətimiz, təhsil nazirliyi bir əncam çəkməlidir. Onlar standarta uyğunlaşdırılmalıdır. O uşaqları göz qabağına gətirsinlər. Ondan sonra o məsələ, o kitabları nəşr eləsinlər. Və eyni zamanda da dediyim kimi, təhsilin yuxarı siniflərində elə bir sistem qurulmalıdır ki, ya bunu bu xərcləri dövlət qarşılamalıdır, ya müəyyən qədər orada bir pullu təhsilə keçilməlidir, mənə elə gəlir ki, yəni biz repetitor yanına verdiyimiz pulu bir hissəsini məktəbə ödəsək, məktəb elə səhər-səhər uşağı çağırar, orada dərsini keçər, məşğələ dərslərində eləyər, tapşırığını da eləyər. Bu qədər də yazıq uşaqlar küçələrdə qalmaz. 8-dən tez mənim övladlarım evə qayıtmırdılar. Yəni, çıxdılar, biraz gedirlər, məktəbdə otururlar, sonra geri gəlirlər, sonra repetitor yanına gedirlər, oradan ora get, bura gəl, ora get, bura gəl. Bəzən qidanı belə yolda ayaqüstü qəbul edirlər. Dönər, fast food. Bəli. Və bu da bir tərəfdən başqa cür fəsadlar verir. Ona görə də buna bir an öncə, məncə, bu Azərbaycan ziyalıları, düşünən insanlar, Azərbaycan valideynləri bir an öncə bu məsələni aktuallaşdırmalıdırlar. Hər kəs tələb eləməlidir. Biz bəzən deyirik ki, danışmaqla nə olur? Amma bütün məsələlər danışmaqla həll olunur. Bəli, bəli. Və bu məsələlər geniş
auditoriyalarda müzakirə olunmalıdır və zaman zaman öz həllini tapmalıdır. Biz yaxşı şeylər bizə də nəsib olmalıdır. Bizim də haqqımızdır. Millət olaraq, xalq olaraq. Ona görə də biz özümüz üçün nəyi yaxşı arzuluyuruqsa, ona da Allah Taala bizə nəsib edir və dövlətimiz də nəsib etməlidir. Əgər xalq doğrudan da istəyirsə, dövlət yetkilləri də onu verirlər. Bəli, tələb etmək lazımdır. Təşəbbüs irəli sürmək lazımdır, təkliflər bildirmək lazımdır. Ən böyük problemlərin kökündə kiçik problemlər dayanır. Kiçik problemləri yerində boğmaq lazımdır ki, böyük problemlərə gətirib çıxarmasın. Problemsiz yaşamaq da mümkün deyil, amma elə problemlər var ki, onlara vaxtında müdaxilə etmək lazımdır ki, sonra başımız ağrımasın. Sağlam həyat arzuluyuruq hər birinizə dostlar. Sabah mən Yusifin saati ilə sizi salamlayacağım. Maraqlı bir qonağım var. Radio Qərbdə qalın, bizi dinleyin. Və Qərb Xəbər informasiya portalı isə daim sizin xidmətinizdədir. Yenilənən xəbərlərlə, ən son məlumatlarla Qərb Xəbərə daxil olmaqla tanış ola bilərsiniz. Özünüzdə müğayyət olun, qismət olsa görüşəcəyik. Və buyurun Məhrəm bəy, yəqin ki siz də sağollaşırsınız. Yusif bəy yaxşı bir söz dedi, təşəbbüskar olmaq lazımdır və Qərb Xəbərin sloganı var. Təşəbbüs inkişafın təməlidir. Bəli. Vətəndaş təşəbbüsləri Azərbaycanın bütün problemlərini olmasa da əksər problemlərinin həll edəcək və həllidir. Sağ olun, xoşça qalın, biz izləyin. Sağ salamat. Sonda musiqi gəlir yenə də. Kərim Abbasov sorma deyəcək. Qismət olsa eşitlərik. Hələlik.